Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı şanlı qələbə ilə Qarabağın statusunun müəyyən edilməsi məsələsi tarixin arxivinə getdi. Yəni, yeni erməni dövlətinin yaradılması planları puç oldu. Beləliklə, status məsələsini yenidən gündəmə gətirmək üçün ermənilərin və onların havadarlarının əlində heç bir əsas qalmayıb. Azərbaycan qanunlarına görə belə bir status verilə bilməz. Çünki 1991-ci il 26 noyabr tarixində keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ləğv edildi və o hər hansı Azərbaycan digər bölgələri kimi bir bölgədə və bilirsiniz ki, cənab prezident Qarabağ iqtisadi zonası yaratdı və digər zonalar kimi o da bir zonadır, hər hansı bir statusa malik deyildi. Beynəlxalq hüquq, beynəlxalq təşkilatlar Azərbaycan ərazisinin Ermənistan tərəfindən işğal edildiyini qərarlaşdırdı və bu mənada ermənilərin iddia etdiyi kimi öz müqəddəriyyatının təyin hüququ məsələsi onlar üçün qəbul edilmir. Nə beynəlxalq hüquq tərəfindən, nə də beynəlxalq təşkilatların qəbul etdiyi qərarlar tərəfindən. Bu yaxınlarda Ermənistana və ölkəmizə səfər edən Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin də Dağlıq Qarabağ və status sözlərini işlətməməsi Avropa İttifaqının da reallıqla barışdığından xəbər verir. Məsələnin digər tərəfi isə bugün Qarabağda yaşayan ermənilərin sayının qarşı tərəfin iddia etdiyi kimi deyil, maksimum 25 min nəfər olmasıdır. Beləliklə, müxtəlif bəhanələrlə orada qanunsuz məskunlaşan ermənilərin sayının şişirdilməsi də hər hansı bir statusun verilməsi üçün əsas deyil. Başqa rəqəmlərdə səsləndirilib ki, müharibədən sonra 50 mindən çox adam ora qayıdıb, ola bilər, ancaq qayıdan o demək deyil ki, orada qalır. Qayıdıb sonra çıxıb gedib, geri dönüb. İkincisi, bizim müxtəlif texniki vasitələrimiz var, pekimiz var. Biz maşınların sayını bilirik orada, biz insanların hərəkətini görürük. Bəzi hallarda erməni nömrələri yapışdırılır o maşınlara. Ancaq biz oradayıq, biz dəhlizdəyik, biz görürük hər şeyi. Xan kəndini də, dəhlizi də. Ona görə buna da son qoyulmalıdır. Və oradan gündəlik deməli çıxan maşınların sayı girən maşınlardan xeyli çoxdur. Və 25 min insan üçün status yaratmaq hansı məntiqə sığır? Reallıq həm də ondan ibarətdir ki, bugün münaqişə sonrası məsələləri tənzimləmək bəhanəsi ilə status məsələsini qabardan ölkələrdə yaşayan ermənilərin sayı Qarabağdakı ermənilərin sayından dəfələrlə çoxdur. Belə olan halda sual olunur. Fransa, Amerika Birləşmiş Ştatları kimi dövlətlər hansı məntiqə əsaslanıb sözü gedən məsələ ilə bağlı reallığı əks etdirməyən bəyanatlar səsləndirirlər? 25 min əhaliyə hansısa bir statusun verilməsinin təşəbbüskarı olmaq bu artıq riyakarlıq olardı və təbii ki, Erməniyə dəstək verən qüvvələrin mövqeyi olmuş olardı. Amma Qərbi Azərbaycandan, Qərbi Zəngəzurdan bu Qarabağ münaqişəsi baş verməmişdən bir ildə, bir neçə il əvvəl, 88-ci ildə 200 min soydaşımız deportasiya olunub, öz atababa torpaqlarından, tarixi torpaqlarından qovulublar. Əgər statusdan söhbət gedirsə, onda 200 minlik Azərbaycanlıların məskunlaşdığı Qərbi Zəngəzurda da status məsələsi qaldırılmalıdır. Prezident İlham Əliyevin bugün Ermənistanın siyasi gündəliyini müəyyən dərəcədə biz formalaşdırırıq və bu həqiqətdir fikri də təsdiqləyir ki, Qarabağda bundan sonra heç bir status olmayacaq. Nurlan Mehdiyeva, Baku TV.